Doğuşanı gördün ne tarafa işte? Anı. Bak bu da kabristanlı. Bak Xosici'nin kabrini tapa bilmedi. Bak ben o bizden o sıradım. Onlar şehitlerin kabri orası. Gidek bir orada ya onunla. Cındırlar hamısın. Hamısın he. Bak böyle taşlar kalır. Bir kardeşler bakın. Ancak böyle taşlar kalır. Bakın. Allah buraların belasını versin. Versin buraların belasını. Bakın. Bak diye bu kimdi? Əliyev Kərim İsa oğlu. Hündür 1895-1974. Bak bu da kim? İkili bir mi? İsmailova Solmaz Məhərrəm qızı. Bak böyle bir şey de var. Bakın. Böyle kimsə tanıyor. Bak bu da. 74. Şeyler kaldı ya kardeşler. Onu köhneden kiminki varsa bak Həsənova Habbadı nedir? Habba İsa kızı 1981. Həsənova bak Həsənova əvəzindən xatirə bak bu da Həsənova müharibə əvəzi oldu 1952-1960 atacığından xatirə. Atasından xatirə. Bax, belə bir qəbirlərdir qardaşlar. Bax, yoxdur. Qəbirsanlıq yoxdur. Bax. Aşağı bu olmalıdı. Bu da Ceyranlı Rekülü de buradadır. Rəhmətdin Şəkəri de buradadır. Ama bu bölümdeki balaca qəbir Şan qəbirdir yoxsa bilmirəm de mənim yadıma çıxıb balaca idi o vaxtı. Maliyyəcə çox balaca eləmişler. İndi bu biraz yeşə kimi görüşürmü. Şehriyə bak şehriyə gəl sandığa. Baba gəl gəl gəl. Millet Qarabağ şehirliyə kurban olurum ha torpağım sənə. Kurban olurum. Elmdar gidip şehirliyə. Kurban olurum. Torpağıma Allah şehitlerimizə rəhmət eləsin. Allah şehitlerimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Heh. Taksım deyirəl, Allah rəhmət eləsin, qardaş. Taksım. Bunu qardaşın yarıdır. Allah. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, müəllim. Allah. Bütün ölümlərə rəhmət eləsin, qardaş. Qardı, öş eləyə baxsa, qardı. Hər tərəf qardı, hər tərəf. Heç sənə görsəm, heç nəyə tapa olmam. Atam öz qəbrin, atasının qəbrini tapa bilmir. Allah rəhmət eləsin. Evet. Şakir Azizlerin adamların atladı o yeri yakındır. Bak kardeşi görsen ne sayarız. Bu da kuşlara bak, kuşlara. Cek cek vurur. Güler yine de. Güler elinde de. Mavi güler sancım orada. Allah sağ ol. Yatma fotoğraf ya. Valla kar yağır buraya. Tahminen gireceğim ben yiyor arada. Bu bağazın yanında bak. Bildim he, bağazın yanında. Bu hanım denemin kabirdir. Hanım denemin. Bu da cellerin kabirdir, celler. Bak kabiri kazıflar bak. Kabiri kazıflar. He. Nenem de kadın yoktu. He? Nenem de kadın yoktu. Hasılı nene? Onun da qəbrin qazıflar da. Köynələri qazıflar. Yox, bunu qazmıyıqlar ata. Üstü götürək, yoxsa üstü töyüdür. Həq.
Sen geldin atan tapıp diyor, orada değil mi? Röşen əmi, atamın, atan qəbrini tapıb. Allah rəhmət eləsin. Gül qoyur deyəm. Gül qoyur. Yayda gələrsiniz, dəyərsiniz. Xanım nənəmdən bir yerdədir, xanım nənəmdən. Gözəl xanım nənəmdən. Tezəsə donduq və onlar geçib gəlsin hamı, tək qalır. Hədi o qəbəyə bax ki, bu qəbəyə, oruç deyək. Hara baxın, saxlayın bir yana da, saxlayın. Atamın nənəsinin qəbrisi, anası, anası, bura, buralar dağılıb. Ağaç, mağaç var, bu qəbirlərdə hamısını qazıblar. Köhnə qəbirləri qazıb. Hə. Ana. Güllə deyir bura. 100%. Hə? Həqi. Gedək yata, gedək donduq. Söndürüm. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.